Rusiyanın Sankt-Peterburq şəhərində bədbəxt hadisə nəticəsində həlak olan 40 yaşlı Azərbaycan vətəndaşı Müşfiq İbrahimovun nəşi ölkəyə gətirilib. İbrahimov bugün Quba qəbirsanlığında torpağa tapşırılıb. Qeyd edək ki, əvvəllər regional kanallarda müxtəlif vəzifələrdə çalışan Müşfiq İbrahimov Sankt-Peterburq şəhərində yüngül mühərrikli təyyarənin qəzaya uğraması nəticəsində ölüb. Rusiya mətbuatının yazdığına görə qəza zamanı 2 nəfər həlak olub. İbrahimov əslən Quba rayonundandır. Ailəli olub, 3 övladı var.